Türkiyə Azərbaycan ortaq hərbi təlimlərinin 11-ci günü və iki dövlət arasında, iki qardaş ölkə arasında geniş miqyaslı hərbi təlimlərdən daha biri start götürmək üzrədir. Qış 2021 hərbi təlimləri bax bu mərkəzdə, bu meydanda keçiriləcək. Az öncə artıq hər iki ölkənin müdafiə nazirləri əraziyə daxil oldu. Yəni onlar üçün quraşdırılmış xüsusi məntəqədə izləmələr aparacaqlar və F-16'lar havaya qalxacaq. F-16'lar havaya qalxdıqdan sonra hədəfləri, hansı ki artıq öncədən təyin olunmuş hədəflər var, bu hədəfləri vuracaqlar və artıq hədəflərdən birinə zərbə endirildi. Onu da qeyd edelim ki, bütün bu hədəflərə atışlar həyata keçiriləcək. Hücum helikopterləri havada olacaq və bundan başqa tankların, hansı ki Azərbaycan tankçıları da bu tankların içərisinə daxil olan T-90 tanklarının idarəçiləridir ki, onlar da manevrlar eləyəcəklər mərkəzdə və hər iki istiqamətdən artıq helikopterlər və F-16'lar havaya qalxır. Daha sonra isə əraziyə piyadalar daxil olacaq, yəni quru qoşunları və onlar ərazidən təxliyəni həyata keçirəcəklər. Zakir Həsənov, yəni Azərbaycanın müdafiə naziri və Türkiyənin müdafiə naziri Hulusi Akar hərbi təlimləri izləmək üçün burada quraşdırılmış xüsusi mərkəzdə hərəkətliliyi izləyəcəklər və təbii ki, sonda öz dəyərləndirmələrini də eləyəcəklər. 11 gündür davam edir bu hərbi təlimlər və 11 gün ərzində 1268 hərbçi iştirak edir. 190-dan çox hərbi texnika var, təlimlərə cəlb edilmiş və onu da qeyd edeyim ki, bu 1268 nəfərlik hərbçinin 66-sı Azərbaycanlı hərbi qulluqçulardır ki, onlar da qardaş ölkənin hərbçiləri ilə təlimlərdə iştirak eləyirlər. Və növbəti hədəf atışlar həyata keçirilir. Onu da qeyd edeyim ki, pilotsuz uçuş aparatları da ərazidə görünəcək və onlar da hədəflərə istiqamətlənmiş atışı həyata keçirəcəklər. Hava biraz çiskinli olduğundan tam olaraq pilotsuz uçan aparatları izləmək mümkün deyil, amma helikopterlərin uçuşunu izləmək mümkün olacaq. Əsas odur ki, hədəfləri vuracaqlar və onu da qeyd edeyim ki, yerli və xarici mediadan da nümayəndələr var ki, hazırda həmin media nümayəndələri iki hissəyə bölünüb və yuxarı aşağı hissələrdə yerləşdiriliblər. Xüsusi təhlükəli ərazidir, ona görə də müəyyən qaydalara riayət edilməklə çəkiliş aparılmasına icazə verilir. Bir növ ümumiyyətlə bu hərbi təlimlər real müharibə şəraitini canlandırır. Təsəvvür edin ki, 11 gündür bu hərbi təlimlərdə iştirak edən hərbçilər real döyüşlərdə bir hərbçinin, bir əskərin, bir zabitin üzləşə biləcəyi bütün xırda və böyük problemlərlə üz-üzə qalıblar. Hətta soyuq hava şəraitində dağ relyefli bir ərazidə döyüşlər necə həyata keçirilməlidir, tanklar necə manevr etməlidir ki, bu barədə də bütün bilikləri qarşılıqlı olaraq bir-biri ilə paylaşıb Azərbaycan və Türkiyə hərbçiləri. Və az sonra geniş miqyaslı hərbi təlimlər başlayacaq təbii ki. Bu hərbi təlimləri də izləyəcəyik. Hələlik bu qədər. Ara sıra yenidən birbaşa yayma elə buradan, Qarsdan, Azərbaycan, Türkiyə hərbiçilərinin birlikdə keçirdiyi qış 2021 hərbi təlimlərindən bağlanacaq. Atak helikopterləri və bunun yanında yine Türk mühəndislərinin ürettiği Cirit füzesi belirlenen